Əgər siz də ay qonşu, məndə maaş gələn kimi gedir deyirsinizsə, onda mənə diqqətlə qulaq asın. Deməli, ayın əvvəli gəlir, maaş karta gəlir, kart mənimlə birgə obaya gəlir, endirimdə olan məhsullar mənə tərəf gəlir, ərzaqlar zəmbilə gəlir, zəmbil mənimlə birgə evə gəlir. Fikir verdiksə, bütün sözlər dəyişdi, təkcə gəlir yerində qaldı. Niyə? Çünki obada qənaət var. Qənaət nədir? Gəlir. Siz də buna riayət edin. Gedir yox, gəlir olsun. Zəhmətkeş qonşularımız, maaşı alın, yolunuzu obadan salın. Sizə özəl aya qənaətlə başla təkliflərindən yararlanın. Çünki obada hər ay qənaətlə başlayır. Oba.